İyunun 20-sində Prezident İlham Əliyev hakim komandada bir sıra ciddi kadr dəyişikliyi edib. Prezident İlham Əliyevin Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Mədəd Quliyevi vəzifəsindən azad edərək Müdafiə Sənayesi Naziri təyin etməsi Yavər Camalovun ölümündən sonra başsız qalan çox mühüm bir sahəyə yenidən həyat verəcək ümidini artırır. Ümumiyyətlə, islahatçı xarakterlə tanınan Mədəd Quliyev bundan əvvəl penitensiyar xidmətdə, daha sonra isə təhlükəsizlik xidmətində həmin sahələrdə islahatlar olması istiqamətində böyük işlər görüb. Bəs Mədəd Quliyev kimdir? Mədəd Qəzənfəroğlu Quliyev 27 sentyabr 1958-ci ildə Gəncə şəhərində anadan olub. 1980-ci ildə Azərbaycan Dövlət Bədən Tərbiyəsi İnstitutunu, 1997-ci ildə Daxili İşlər Nazirliyinin Polis Akademiyasını bitirib. 1980-82-ci illərdə silahlı qüvvələrin sıralarında həqiqi hərbi xidmət keçib. 1983-cü ildən Azərbaycan Respublikasının Daxili İşlər Orqanlarında xidmət edib. 1992-94-cü illərdə terrorizm və banditizmlə mübarizə şöbəsinin rəisi, 94-95-ci illərdə Daxili İşlər Nazirliyinin Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin Yevlax Qazax regional şöbəsinin rəisi, 95-96-cı illərdə Daxili İşlər Nazirliyinin Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin Reketlə Mübarizə şöbəsinin rəisi, 96-2001-ci illərdə Daxili İşlər Nazirliyinin Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin rəis müavini, 2001-2002-ci illərdə həmin idarənin rəisi, 2002-2004-cü illərdə Dinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin rəisi, 2004-2006-cı illərdə isə Azərbaycan Respublikasında Interpolun Milli Mərkəzi Bürosunun rəisi, 2006-2011-ci illərdə Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsinin rəisi vəzifələrində çalışıb. Prezident İlham Əliyevin 30 iyun 2005-ci il tarixli sərəncamı ilə Mədəd Quliyevə polis general mayoru rütbəsi verilib. Ölkə başçısı İlham Əliyevin 14 fevral 2011-ci il tarixli sərəncamı ilə Ədliyyə Nazirinin müavini penitensiyar xidmətinin rəisi təyin edilib. 20 oktyabr 2015-ci il tarixli sərəncamı ilə Milli Təhlükəsizlik Nazirinin birinci müavini təyin edilib. 21 oktyabr 2015-ci il tarixli sərəncamı ilə Mədəd Quliyev general-leytinant ali hərbi rütbəsi alıb. Prezidentin 14 dekabr 2015-ci il tarixli sərəncamı ilə general-leytinant Mədəd Quliyev yeni yaradılmış Azərbaycan Respublikasının Dövlət Təhlükəsizlik Xidmətinin rəisi təyin edilib və 20 iyun 2019-cu ilədək bu vəzifədə çalışıb. Ailəlidir, 3 övladı var. Kanal 24 kollektivi adından ölkənin ictimai təhlükəsizliyinə daima şərəflə xidmət edən Mədəd Quliyevi yeni vəzifəyə seçilməsi münasibəti ilə ürəkdən təbrik edirik.